İndi isə bu cür daşların fərqini mən sizə deyəcəm. Baxın, burada bir-birinə oxşayan iki daş var. Diqqətlə baxın. Baxın, gör necə bir-birinə bənzədiblər. Amma bunlardan biri təbii, biri isə süni sırasına aiddir. Yəni, Bakıdan da onu münasib qiymətə ala bilərsiniz. Adamlar bunu eyni adla qolbağa düzəldilər. Fərq onda ibarətdir ki, baxın, yenə də təbii daşın dəliyinin diametrinə baxın, süni daşın dəliyinin diametri. Baxın. Bunun süni daşın diametri, dəliyinin diametri böyük olur, böyükdür və içərisindəki plastikliyi də hiss olunur. Bu isə dəlik kiçik olur. Sonra onun ağırlığına baxırıq. Plastik daş dəhşət yüngüldür və onun ağırlığı hiss olunur. Eyni diametrdə olan daş olmasına baxmayaraq, plastikdən əmələ gəldiyinə görə çox yüngüldür. Bu isə təbii daş olduğuna görə ağırdır. Bir sual ola bilər ki, yəni belə parlaq, gözəl, şerifovka olunmuş formada çıxır? Yox. Daşlar kimi müəyyən kələkötürlüyü olan daşlar sırasındadır. Demirəm, içərisində damarlar keçir, müəyyən keçidlər olur, müxtəlif rənglər olur. Yox, eyni bir qara rəngdə olur. Amma bunu istehsalatda daha da gözəl görünüş əmələ gətirmək üçün şrifovka edirlər və üzərinə lak çəkirlər. Amma bu o demək deyil ki, bu təbii daş deyil. Bir çox təbii daşlar var ki, onları xam formasında istifadə etmək mümkün olmur. Niyə görə? Ondan müəyyən qədər bir üzü düzəldə bilərsiniz, dərinə təması olmasın. Amma ondan qolbaq düzəldəndə istər-istəməz qolda cızıqlar əmələ gətirir. Boyunda birbaşa dərinə təmasda olduğuna görə cızıqlar əmələ gətirir deyə bir çox daşları şrifovka olunub, üzərinə lak çəkirlər. Xam formasından da istifadə edə bilərsiniz, amma şrifovka olunmuş, laklanmış daşlar isə daha öz görünüşünün gözəlliyinə görə fərqlənir deyə müştərilər tərəfindən də daha qəşəng yaxşı qiymətləndirildiyinə görə, yəni istehsalatda da onların şrifovka olunması və laklanması gedir, amma onun təbiiliyinə dəlalət eləmir. Yenə bu təbii daşdır. Sadəcə laklanıb və şrifovkalanıb. Yəni ki, sizin qarşınıza onun belə gilə formasında, onun ağırlığına, bir də dəliyinin diametrinin nisbətən kiçikliyinə, bir də rənginə, əsasən duruşuna görə fərqləndirə bilərsiniz. Firuzə daşları. Firuzə daşları hər bir zövqə uyğun, demək olar ki, bir çox insanların zövqündə olan bir daşdır. Həm qiyməti dəhşətli dərəcədə baha deyil, yəni deyim ki, firuzə daşı çox baha daşlar sırasındadır, yox. Firuzə daşlı mən deyərdim ki, gözəl qəlbli, gözəl zövqlü olan xanımların seçimidir. Yəni firuzənin o qədər növləri var, o qədər çeşidləri var. Amma əsl firuzəni digər firuzələrdən, süni firuzə daşlarından fərqləndirmək lazımdır. Firuzə təbii bir daşdır. Baxın, əsl firuzədir. Bu da çınqıl daşdır. Necə ki, mərcan daşında çınqıl forması var idi. Bu da çınqıl daş formasıdır. Burada da mərcan daşında olduğu kimi firuzədə də təbii olduğuna görə bu cür keçidlər var. Nə yaşıl deyil, nə də ki mavi deyil. Onun içərisindəki qarışıq rəngdir. Tüylər bu rəngə yakamoz rəngi deyilir. Yakamoz rəngi deyil. Yəni içərisində yaşıl da var. Bax, görürsünüz bu necə tündür. Mən bu rəngə mavi rəng deyərdim, amma bu rəngi yaşıl rəng deyərdim. Çünki yaşıl görsənir. Üzünü çevirəndə müəyyən yaşılın biraz açıq tonu hiss olunur. Sonra biraz üzünü çevirəndə burada tündlük hiss olunur. Baxmayaraq ki, eyni düzümdəndir. Başqa yerlərinə düşdüyünə görə fərqli rəng çalarları hiss olur. Yəni eyni rəng hiss olunmur, eynilik görsənmir. Burada
Görürsünüz, keçidlər də var. İçərisində sarımtıl rənglər də var. Bəzi firuzələr var ki, içərisində ümumiyyətlə çox görsənir bu sarımtıl rənglər içərisində. Mən məsəl üçün bunda da keçidlərində aydın şəkildə görsənir. Elə bir nəsə elə bir yarımçıq ağlarda görsənir, dalğalı formalarda görsənir. Forma gəlir, burada itir, mütləq şəkildə dayanmır. Bu da onun təbiiliyinə xəbər verir. Firuzə daşı əgər %100 yumrudursa, %100 üzərində heç bir ləkəsi falanı yoxdursa, onun təbiiliyinə şübhəniz olsun. Firuzə daşının bu cür keçidləri olmalıdır. Lap yumru, şirifov olmuş forması olsa da belə, müəyyən qədər həm yaşılı, həm də göyə çalmış forması olmalıdır ki, onun təbiiliyi hiss olunsun. Burada yenə də onun ağırlığına baxırıq. Yəni müəyyən qədər daş olduğuna görə ağırlıq hiss olunmalıdır. Plastik daşlarda ağırlıq olmur, çox yüngül olur. Böyük ölçüsü olmasına baxmayaraq yenə də yüngüllük hiss olunur, amma burada təbii olduğuna görə ağırlıq hiss olunur. Növbəti daşı olan bu cür yaşıl daşların müqayisəsini sizə verəcəm. Bunlardan biri malaxit, digəri isə süni malaxitdir. Yəni malaxitə bənzədilən və satışlarda bir çox vaxtı malaxitin əvəzinə satılan daşdır. Malaxit qiymətli daşlar sırasındadır. Çünki baha qiymətə satılan əsl malaxitdən söhbət gedir. Əsl malaxit baha qiymətə satılan daşdır. Ona görə qolbaq düzəldən, misal üçün qolbaq, boyunbağı düzəldən insanlar, bizi kimi təbii daşlardan əl işləri düzəldən insanlar bu daşı əldə edə bilmədiklərinə görə bunun süni formasını əldə edə bilirlər. Çünki bunun süni formasını çox ucuz qiymətə satışda əldə etmək olar. Bunu da malaxit adından satırlar. Mənim bugünkü dərsdə bu malaxiti süni və təbii malaxitin fərqləndirmək istədiyim məqsədi ondan ibarətdir ki, insanlara yalandan daşı tərifləyib, yalandan daş satmaq düzgün deyil. Yəni, süni daşın da öz alıcısı var, təbii daşın da öz alıcısı var. Misal üçün, malaxitin bir düzümü ən ucuz qiyməti 35 manat, 40 manat, 50 manat olduğu halda bu düzümü isə, bu cür süni malaxiti isə 3-4-5 manata əldə etmək mümkündür. Amma süni malaxitlə təbii malaxitin fərqini aydın şəkildə görə bilərsiniz. Misal üçün, bax, bu da təbii malaxitdir. Mən bunların gilə-gilə almışam, 2 ədəd almışam. Qolbaqda istifadə etmək lazım olduğuna görə. Və bir düzümünü almamışam. Bir düzüm alanda, mənə lazım olanda, bir düzüm boyunbağı falan düzəltmək üçün lazım olanda bir düzüm alardım, amma ehtiyacım olmadığına görə 2 ədəd almışam. Amma bu cür süni malaxitlər də satılır. Fərqi nədədir? Malaxitə diqqətlə fikir vermək lazımdır. Burada fərqlər nədir? Bunun zolaqları, diqqətlə bura baxın. Zolaqları aydın şəkildədir. Çox gözəl zolaqları var. Elə bir rəssam işləyib də. Çox gözəl duruşu, görünüşü var. Amma süni malaxitə baxın. Heç bir zolağının da belə süni olmağı hiss olunur. Heç bir zolağında aydınlıq hiss olunmur. Elə bir rənglərin qarışığı hiss olunur. Amma təbii malaxitin duruşunda, onun rənginin keçidində əməli başlı hiss olunur ki, o təbii daşdır. Bu zolaqlarının yenə də deyim ki, məsələn, bu xam forması deyil. Deyim ki, xam formasındadır, belə parlaq, gözəl, şirifovka olunmuş. Xeyr, xam forması yəni kələ-kötür formadadır. Sadəcə bunu şirifovka eləyiblər, təbii daşı şirifovka eləyib, sonradan üzərindən lak çəkiblər, daha gözəl görünüş əldə etmək üçün. Amma bu plastik daşdır. Ağırlığına da baxanda bunun əməli başda ağırlığı hiss olunur. Əlinizdə daş olduğu, təbii daş olduğu hiss olunur. Bunun isə yüngül olmağı hiss olunur. Yəni, malaxiti, əsl təbii malaxiti heç kəs sizə 3-5-6 manata verməz. Çünki təbii malaxitin qiyməti qiymətli daşlar sırasına aid olduğuna görə, bahalı daşlar sırasına aid olduğuna görə onun qiyməti də bahadır. Əgər sizdən
Malakita aid bir bəzək əşyası istəsələr, siz onu tək-tək də ala bilərsiniz, düzün formasında da ala bilərsiniz. Əgər sıra düzəltmək istəyirsinizsə, tək-tək də ala bilərsiniz və münasib qiymətə də onun hazırlayıb sırğasını düzəldib ya da qolbağını düzəldib sata bilərsiniz. Onun aldığınız qiymətə uyğun olaraq. Amma bu süni malakitdən bir çox səhifələrdə mən görmüşəm, bu süni malakitdən düzəldirlər. Düzdür, müştəri istəsə ki, bütün daşlar təbii olsun, sadəcə malakit biraz baha olduğuna görə malakit əlavə eləyəndə biraz baha olur. Amma müştəri istəsə ki, eyb olmaz, malakit təbii olmasa, süni malakitdən də istifadə edə bilərsiniz. Bu daşdır. Onda müştərini razılaşıb istifadə edə bilərsiniz. Amma təbii malakitin adından süni malakiti satmaq da düzgün deyil. Növbəti yaşıl daşlar sırasında bunu da bir çox vaxt malakit adına bəzən bilməyən insanlar satırlar. Amma bunu diqqətlə baxanda bu pişik gözü daşıdır. Diqqətlə baxırsınız, elə bir pişiyin gözünə oxşayır. Bir pələng gözü var, sonra aslan gözü var, bir də pişik gözü. Bu daşlar bir-birinə fərqlənir. Baxın, bu pişik gözüdür. Bunun bir neçə rəngləri var. Roz rəngi, yaşıl, qırmızı, sonra ağ, o qədər fərqli bunun çalarları var ki, bunun rəngləri çox fərqli rəngləri var. Əsl pişik gözünün də qiyməti hardasa biraz yüksək qiymət, orta qiymətdə, yüksək qiymət olmasa da 50-60 manat olmasa da 15, 16, 17 manatlıq pişik gözü daşı tapmaq olur. Bu isə pələng gözü deyirlər. Tigrovi glaz deyirlər. Mən lazım pələng gözü. Pələngin gözünün işarələri olduğuna görə, baxın, işarələr olduğuna görə pələng gözü deyirlər. Çox gözəl, qiymətli daşlardandır. Elə də dəhşət baha qiymətə deyil, deyim ki, baha qiymətədir, amma çox gözəl görünüşü var. Yəni, görünüşünün özündə bir gözəlliyi var. Baxın, içərisində. Elə bilirsən ki, pələngin gözünə baxırsan. Ona görə pələng gözü qoyurlar bu adı. Sonra labradolit daşı. Labradolit daşı, görürsünüz, burada işıq düşdüyünə görə içərisində elə bir işıq gəzir. Harada işıq düşürsə, elə bir içində işıq qalıb. Diqqətlə baxın. Bunun da süni və təbii növü var. Mənim də əlimdə təbii növüdür. Təbii növündə də fərq nədən hiss olunur? Bax, əlinizdə labradolit daşın bu rəngdə olur. Fırradanda, elə bilirsən, içərisində işıq qalır. Mən də fırradıram, diqqətlə baxın. Yumru işığı demirəm, yumru işıq, işığın öz işığıdır. Amma içərisində elə bir sarı nəsə dəyişir. Baxın. Siz laboratoriya daşını canlı şəkildə də görəndə, görürsünüz, elə bir içində işıq qalıb. İşıq vuranda o hiss olmalıdır. Bu laboratoriya daşının özəlliyidir. Bu pişik gözüdür, yenə deyirəm. Pişik gözünün bir neçə, bəlkə də 10-cu dənə rəng çalarlarından hazır var. Pişik gözünün. Sonra isə bu lava daşı. Lava daşı da 2-3 cür satılır satışda. Amma əsl orijinal lava daşı ilə sonradan düzəldilmiş lava daşının fərqləri nədədir? Əsl orijinal lava daşının içərisi üstü biraz tünd rəngdə. Əsl lava daşı budur. Biraz tünd rəngdə olur və içərisində elə bilirsən alovdan nəsə qalıb, nəsə işıltı qalıb. İndi mən kamerada bacardığım qədərini də sizə göstərmək istəyirəm. Nə qədər alınırsa. Baxın, bunun içərisində o işıltı yoxdur. Bunun rəngi də tündür. Burada müəyyən qədər işıltı hiss olunur. Lava daşı da vulkan püskürməsinin zamanı torpaqla birləşib bərkməsindən əmələ gələn daşdır. Yəni, təbii daş, ona görə təbii daş deyirlər. Lava öz torpağa qarışır. Bir müddətdən sonra soyuma gedəndən sonra o hissələrdə bu cür daşlar götürürlər. Şrifovka olunub. Şrifovka olunub, daha doğrusu cilalanır. Şrifovka olunmuyor burada. Cilalanır və müəyyən qədər bunun bütünlüklə şrifovka eləmək olmazdı. Yəni, burada çıxıntılar var deyə, girinti çıxıntı hissələri var. Originalı budur. Bu isə, bu da demək olmaz ki, süni lava daşıdır. Çünki bunun müəyyən bir qatqısı var da, amma əsl original olanda tünd rəngdə olur və müəyyən qədər bir işıltı da əmələ gəlir. Bu isə obsidian daşıdır.
Obsidian daşı ilə obsidian daşı biraz qara əqiqdən baha qiymətə satılan daşdır. İndi mən onların sizə fərqini izah eləyəcəm. Bu əsl lava daşı. Lava daşının aydın olur sizə girintili çıxıntılı hissəsi var. Aydın şəkildə bilinir ki, lava daşıdır. Obsidianla qara əqiqiyə həmişə səhv salırlar. Obsidian daşının özəlliyi ondan ibarət ki, mən qarışdırdım, fırladıram. Elə bilirsən, içərisində bir zolaq qalıb. Belə qarışdırın, fırladanda elə bilirsən, zolaq qalıb. Bax, zolaq fırlandı o tərəfə. Gördünüz? Daşın özəlliyidir, gözəlliyidir. Yəni, bu da şrifovka olunub, lak çəkilib, xam forması deyil. Yəni, mən izah elədim də xam formasını niçin istifadə eləmək olmur bəzək əşyalarında. Çünki dəri birbaşa təmasda olanda cıza bilir. Bax, görürsünüz? Elə bir nəsə zolaq qalıb, fırladanda görsənir. Bu hissədə görsənmir, fırlandası görsənir. O deməkdir, həmişə o hissədədir. Fırladanda biz görsən bu hissə gəlir. Bu isə qara əqiqdir. Mən sizə izah eləmişdim, qara əqiq nədir? Qara əqiq nisbətən biraz ucuz qiymət olur. Obsidian daşı isə biraz baha qiymət. Amma demədim ki, dəhşət çox baha qiymətədir. Amma onlara nisbətən biraz baha qiymət olur. Bu da labradorit daşıdır. Yenə də labradorit daşının özəlliyini sizə demişdim. Fırladanda eləbsin içərisində işıq qalıb. Baxırsınız? Çox gözəl daşdır. Gördünüz, içərisində işıq qalıb. Fırladanda aydın şəkildə görsənir. Eləcə də bunu göstərim sizə. Gördünüz? Bu fırladanda işığın görəndə onun orijinal olmasını göstərir. Amma fırladanda heç bir işıq görsənmirsə, yalnız daşın özü görsənirsə, o təbii daş deyil. Gördünüz, bax, içində elə bir işıq qalıb. Fosforlu nəsə qalıb.